bayrama salam gönderir bugün hamurla güllere, çiçeklere, vatanını seven askerlere. Nihayet bütün Azerbaycan'a. Üreklere min gider, arzumuz açsın çiçek, ama desin ürekten bayramınız mübarek. Salam aziz öğrenciler, hürmetli müəllimlər. Bugün biz biraz heyecanlıyız. Çünkü bugün bizde qeyri adı bir gündür. Biz ibtidai sınıflar danışırız. Bu 4 ili ibtidai sınıf hayatında okumağı, yazmağı, hesablamağı, tapşırıqları yerine getirmeyi öğrenmişik. Müəllimimiz sayesinde yeni biliklere gelendik, yeni məlumatlar öğrendik. Biz bura ona göre toplaşmışız ki, təmhələli şəkildə mehribancasına ibtidai sınıfla vidalaşıb yuxarı pillələrə atılmayan. İbtidai sınıfdə bizə dərs deyən müəllimimizə bütün sınıf adından öz minnətdarlığımızı bildiririk. Dostlarımız bunu sizə şiir vasitəsilə çatdırmaq istəyirlər. Müəllim qaydayla böyüyür insan, sən əqlər kəmala qanad verirsən. Ana diliyimizi din bulağından körpə dalalara su içirirsən. Alim köşmələri, yazılı məsələlər, sənin də bunlardan alın tərin var. Sən də yaradarsan kitablar deyib, alimin özündür canlı əsəri. Ana vətən kəlməsi olub, biz vətənimizə
adın neçə ellərə, fəxr edirik səninlə. Ey yiğidlər məskəni, qəhrəmanlar vətəni, elin olan tamaşa, nəğməsən başdan başa, qəhrəman yurdun yaşa, şərəfim şanın yaşa, Azərbaycanın yaşa. Sən al qumaşa, tutalar məni, istər yanar oda atalar məni, səsləyər dənizlər adalar məni, sən səni kimənsinim, axır ürmanım, Azərbaycanım. Sən mənim nəğməkar kainatımsan, ilk mahnım, ilk laylam, ilk bayatımsan. Yerleşen çağlayan bir hayatımsan, adımla bağlanır neçə dastanım, Azərbaycanım. Azərbaycan, mənim doğma vətənim. Mən səni çox sevirəm. Nəğməmi, sözümü yayın hər yana. Vurğuram vətənim Azərbaycana. Biz ölkə dolansam, biz ziyan görsəm. Bu da mayəlləri mən ısmara. Nəğməmi, sözümü yayın hər yana. Vurğuram vətənim Azərbaycana. Bacım qayılıqdır, həm bir çiçək. Azərbaycan çiçəksin, içində var. Necə də eylə
Gelen tutmağı bir daha oynasın.